Salam, hörmətli kanal izləndərləri. Bu gün əməliyyat Masazır qəsəbəsində şəxsi tikili 2 mərtəbəli 170 kvadrat evimizin ümumi tikinti sahəsi 6 dətorpaq sahəsinin üzərində inşa olunmuş saxta taxta gördüm ki, bax belə dekorativ əmək ağacından mövcuddur. Sol tərəfdə həmçinin dekorativ ağacdan mövcuddur. Burada bax belə palim ağacı, şam ağacı, limon ağaclarıdır. Əmimiz ikinci ev kimi istifadə olunur. Bax belə bir evimizin fasad görünüşü var. Burada həqiqət də pisetkası var. Yəni evimiz əşyalı satılır. Onu da xatırladım sizə. Həyəti tam ət daşla döşənmədir. Mərtəbələri manat betondur. Su, qaz, işıq bunlar hamısı tam qaydasındadır. 24 saat işlək vəziyyətdədir bədəyimizə fasad görünüşünü görsənəm bax belə bir fasad görünüşündədir. Mərkəzi konsist sistemlə trapına kimi qoşulub. Burada kürsə kimi gördüyünüz kimi ağla daşla təsiz olunub. Fasada tarçovka emüsiyadır burda da pelikanlar evin sağı solu hamısı ağladaşla təhziz olunub, baynəslər də ağladaşla təhziz olunub. Bax bu gördüyünüz yer betonlanıb ki, yəni burda böyük bir basenin e, inşa olunsun. Burda e, su sistemləri kimi çəkilib, hazır vəziyyətdə qoyulub. Evimizin bax buradan da mən fasad görünüşünü görsəm yan tərəfdən də evin arxasına keçməyə olur. Bax gördüyünüz kimi burda hamısı bax belə villalardır burda. Və onu da xatırladım ki, bir başa duz görünə padaramadı. Yəni mas hazırda Çox hündür yerdə yerləşir, yoncalıq arasında yeni tikilə məktəbi yandı. Yerləşir evimizin. Evin arxa tərəfinə keçmir olur. Bax buradan da mən sizə göstərdim. Burda da gördüyünüz kimi evin mətbəx tərəfindən də evin arxasına keçmir olur. Burada 5 tonluq su çanıdır. Bax buradan da mən sizə göstərdim dedim sol tərəfində də tarış evimsi. Burada da evlərin arasında məsafə var. Burada da ton yarımı, yəni də əlavə olur. Sənə var burada. Burada fondisidir, işlək vəziyyətdədir. Qrafik oldu, hansı stand arasındadır, işlək vəziyyətdədir. Kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərdən birinci növbədə siz tanış ola bilərsiz. Evimiz təcil olaraq satılıb, onu da xatırladım sizə. Burdan da bax görsədim ki, sizə bir başqa duz yönə panoramadır buradan. Yəni yolun hündür tərəfində yerləşir. Çox gözəl yerdə yerləşir. Onu da xatırladım sizə. Və xatırladım ki, hasarlardır hamısı beton kolonla inşa olunmadı. Bax belə bir evimizin fasad görünüşü var. İndi isə burada da istəyə yolub betonu dağıldıb ağac kök əkə bilərsən. Yəni alıcınız istəyə bilər. Həssələ də burda. İndi isə evimizin içini mənə tanış edim. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Yerən ən dəqiqələrdə evimizin qiymətini də mənə tanış edəcəm. İndi isə bax burdur gördüb həyatınızdan razılanan 4-5 dənə maşın daxil olur. İndi isə evimizin içini mənə tanış edim. Burası evimizin giriş hissəsidir. Gördüyünüz kimi xolu çox genişdir. Həttən artıq sağ tərəfdə kombisidir. Elektrik xətlərinin ayrıcısıdır burada. Burda isa paltar asmaq üçün, yəni də əlavə olaraq burda şkafdır, bax belə düzgüdür şkafdır, qaydırılıb şkafıdır. Ümmat evinçlə nə görsə, hamsa evinçdə qalacaq. Bura isə ikinci mərtəbəyə baxın, prietiyandır. Vara qonaq otağı sol tərəf. E, daha doğrusu o, mətbəx və sol tərəf isə qonaq otağıdır sağda isə salon, santra qonaq otağı mövcuddur. Birinci növbədə qonaq otağı ilə məsəl tanışlıq. Bax belə bir qonaq otağı var. Yəni xatırladım ki, burda nə əşya görürsə, hamısı evimizin içində qalacaq. Burada da pəncərə, 3 dənə pəncərədir. Kombilərdə də burada işlək vəziyyətdir. Bax burada da pəncərə var. Bax burada da pəncərə var. Bir dənə də orada pəncərə var. Bak, belə bir qonaq otağıdır. Hardasa 35 38 kvadratlıq qonaq otağıdır və bu mebellərdir, yəni bahalı mebellərdir, hamısı maşın kraskası ilə olan mebellərdir. Onu da xatırladım sizə. Bax bu gördüyünüz lüstrə də hamısı bütün mebellər, evimizinə qaza döşəməsi, taxta döşəməli, pol döşəməsi də xatırladım osa və pilləkən də manat betonu təfsir olunub. Bir də evimizin giriş səsinə bax bir evsizə tanış edim. İndi isə mətbəxi ilə məni tanış edim. Mətbəx da gördüyünüz kimi yetərincə həddən artıq çox genişdir. Demək olar ki, hardasa 25 kvadratlıq mətbəxdir. Yəni mətbəx mebeli gördüyünüz kimi yığından səburdə stol susuldu qoyulub burada. Uğlu boy divan da qoyulub burada və burada çör tərəfində göstərdiyim kimi, yəni evin arxa tərəfində də burada qapı qoyulub ki, yəni çıxışı var. Burada kombi sistemlə kimi çəkilib. Bax bu gördüyünüz bütün əşyalar, xalazenir, paltaryan maşını, stira kimi hamısı burada qalacaq hansənələr alacaq televizorla kimi alacaq. Yəni evdən bir dənə əşya çıxmayacaq, ancaq şəxsi əşyalar çıxacaq. Remot da ki çox səliqəli, remottdan artıq. Yəni evimiz 2-ci ev kimi istifadə olunur. Onu da xatırladım. Ekolar zərifdən də havası çox gözəl yerdədir, hündür yerdədir. Bura isə evimizin sanitari qovşağıdır. Bax yuxarı, asma tavanla. Buradan da görsəniz ki, evimiz düb daşından inşa olunub. Bura isə evimizin sanozeledir. Burada ə, duş kabinası masajnə də onun da onudu, xatırladım. Məsələn, bu xalası asma tavana təchiz olunub və gördüyünüz bu salon e, və sanitariya qoşaqları ikisi də istifolla təchiz olunub. Bura isə pilekanın altı kladovkaçısıdır. Bax, buradan giriş seçəsi var. İndi isə evimizin ikinci mərtəbəsinə mən sizi tanış edim. Xatırladım ki, evimizin qiyməti 175.000 manata satışa çıxıb bütün əşyalar qalmaq şərti ilə. E, Sənədlər tam qaydasındadır, bir başqa naqalaq satışdır. E, ipoteka ilə də ala bilərsiz. Əgər bank sizə pul ayırıbsa, yəni evimizi ipoteka ilə də əldə edə bilərsiz. İndi isə ikinci mərtəbəmizi tanıdıq. Burada ikinci mərtəbəmizdə sağda bir yataq otağıdır, ikinci yataq otağı və üçüncü yataq otağıdır və burada belə bir e, yəni oturub durmaq üçün burada belə bir kreslo qoyulub burada. Yəni ondan da istifadə etmək olsun. Evimiz dörd dövrəmə kamera müşahidəsi ilə internetin müşahidə olunur. Hər otaqda demək olar ki, kondisioner mövcuddur. Bax, burdan da balkona çıxışı var. Bax, burdan, bax belə bir balkonası, bir bir də həyət yanı sahəsi. Bax, burdan da göstərdim. Pəncərələrən qarşısını kəsən bir maneə yoxdur burada. TV, elektrik xətti, internet xətti kimi hazır vəziyyətdə çəkilib. Burası isə bizim yataq otaqlarından biridir. Bax, belə bir yataq otağıdır. Və xatırladım ki, mərtəbəsi manat betondur. Və ikinci mərtəbə tam tamına bütün istəponlarla təchiz olunub. Həm kombi sistem var, həm də istəponlarla təchiz olunub. Burdan da pəncərəsinə məhsul göstədim. Bax, belə bir pəncərədə üç dənə pəncərə də hamısı birbaşa öz həyətinə baxır. Yəni yer cəhətdən çox gözəl yerdədir, hətta artıq, yəni havası çox süper yerdə bura, yəni hündür yerdə bura. Səhrin olan yerlərdən birə, biridir məhz hazırda. Və nəmişgənlik burada 0 dərəcəsində də onu da xatırladımsa. Bura isə 2-ci mərtəbədə yerləşən 2-ci yataq otağıdır. Burdan da pəncərəsiz yəni də xatırladım ki, birbaşa öz həyətinə baxır. Bax, həyət, yəni bu gördüyünüz həyət yanı sayılırsə, bu ev ayıbdır. Və burdan da göstərdim ki, sizə bax gördüyünüz evlər, yəni bu evdən aşağıda deyil, yəni yuxarıda deyil, yəni hündür yerdə yerləşirimiz. Evimiz təzə olaraq bir də xatırladım ki, 175 min manatdan satışa çıxıb. Real alıcıdan sözsüz ki, endirim olunacaq. Evimiz tam-tamlı gördüyünüz bütün əşyalar qalmaq şərti ilə satılır. Bir də xatırladım ipoteka deyilərlərdi və burada ikinci mərtəbədə həm istıb oldu, həm də kombi sistem çəkilib burada. Bütün pəncərələr hər otaqda deməli ki, 2 dənə, 3 dənə pəncərə mövcuddur və 4 dövrəmli qoşa daşla inşa olunub. Burdan da mən sizə göstərdim ki, bax burdan birbaşa düz gölünə panoraması bax. Yəni illər keçdikcə hər hansı bir epdici səbəblə, yəni ə, evin yəni düz gölünə panoramaçasını kəsə bilməyəcək kanalımıza abunə olmağı, videonu bəğənməyi unutmayın. Yenə satışa çıxılan evlərin birinci günə biz tanış ola bilərsiz. Bura isə evimizin ikinci mərtəbəsində yerləşən sanuzey və sanitar qovşağıdır. Burada istəfonla təchiz olunur. Orda gəlin də vannasıdır. Unitazdır, burada moikasıdır. Qapılar da burada gördüyünüzün bahalı qapılardır, maşın kraskası ilə təchiz olunmuş qapılardır. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər xüsmet etsin.